Bir qıza Instagramdan yazsa necə yazarsan? Xanım, dostum, mələklərə inanır, şəkləyəcək. Fuad, nifrət elədiyim video blogger var. Var, adım da çəkə bilərəm. Fikirləşin ki, dünya dağılır. Mən həv yox! Şəhərdə durmuşam, bir nəfər yaxınlaşdı ki, sən şey deyilsən, Rafael Nəcə Oşqunun oğlu. Dedim, ikisinin yox, birinin oğlu. Sırtıq kimi yaxınlaşan insanlar var, ha. Və onlara burdan səslənirəm ki, yaxınlaşmayın. Xahiş edirəm. Kənardan çox iyrənc görsənirsiniz, səmimi olmurlar, sırtıq olurlar. Gəlirlər, şit-şit zarafat edirlər, fikirləşirlər ki, biz o zarafatlara güləcəyik. Amma heç gülməli deyil. Çox arzu edirəm ki, cəmiyyətdə səmimiyyət formalaşsın. Salam olsun, ey əhli! Biz qurum! Bizi burada izləyən, canlı-canlı izləyən, bizə 5 manat da olsa dəyər verən böyük şeydir, yəni gülməyin yəni. Həqiqətən budur, həfşir. Bir dənə izləyəcək, bir dənə bilet almayıb, misal olsun. Niyə deyirsən onları? Buradan qınıyaq onları. Demə, oğlum. Mən paylaşdım. Amma orada da çox simiz adam var, ha, yəni. Yenirəm, YouTube-a qoyacaqlar. O, sənsən, bəli. Amma yenə də sənə baxışımı verir də, niyə simiz deyirsən? Bilet alsınlar. Mən öz içimi göstərirəm. Mən belə adamam. Nağıl olsun. Sözümü kəsmə. Öz izləyici və hörmətsizliyə isən. Simit. Xara baxın. Sizə mən sizə hörmətsizliyə deyirəm. Zatı belə. Zama bunları kəs. Reski mən yəni güclə 12 min olmuşam İnstagramdan. Bir dəqiqə, biz belişi belə başlamırdıq. Mənim sözümü kəsmə. Bıra, zarafat zarafata döyürə bıra. Bizim meydançadasan. Göstərin, nə bir özünüzü? Amma zarafatda belə eləməmişdik, də biz sizin diz qırıqlar? Elə bil hamımız oradaydı, nə ooo? Nə? Nə biz, bəlkə bizi... Hə, okey. O liftdəki açar, mənim yadımda sən... Səndən biri qapının ağzında şəxsiyyət vəsiqəsi istədi? Yox. Bizim day vəsiqə ver, nəmi, böyünün varsa böyünümü ver. Ora, bura, bizi belə salmışsınız içəri, qardaş. Bizdə amma görsünüz də səmimi. Yəni... Amma o da örsəsə də. Bu arada... Yox, ha! Bax, hay bir dəqiqə, mən reklama girməliyəm burada. Bu nə də olur, öyək sən? Belə vermiş olur. Bizdə belədir, qardaşım. Mən reklam tanıq... Bir dəqiqə də bu kameraya baxıram da, o qədər tip boyunda bilmirəm. Şey, reklam eləyəm, verişdən əvvəl demişdi ki, mən zarafat eləyəm. Eləyəməsəm elə də kömək eləmə olar. Yaxşı, başla. Deməli, biz haradayıq? Yox, bir dəyəm. Sən hara təşəkkür eləyirsən, onu dönəm bilən. Bura Play Club-dır, bura təşəkkür eləyirəm. Şəxsən, bura deyirəm. Dünən ki, deməli, mən onu deyirəm. Söyüş-söyüdüm onu deyirəm. Söyüş-söyüdüm onu deyirəm. Çəklişdə bizə şərait yaratdığı üçün... Çəklişdə bizə şərait yaratdığı üçün vergül. Ya, səhv dedim, mən vergül deməkdir. Play Club-a təşəkkür edəyim, bir sözüm. Bugünkü qonağımız hamımızın tanıdığı, cəhənnəmə, yarısımızın tanıdığı sözü... Hələ heç bir qonağa belə söhbət olmuş da. Aha, cəhəmə, necə cəhəmə? Tərk eləməsə yaxşıdır da. Qardaşımsan, canımsan, ciyərimsən. Hamımızın tanıdığı, hamımızın çox sevdiyi Rafael İskəndərovun oğlu. Hamımızın canı ciyəri Fuad İskəndərovdur. Heç kimi belə alqışlamayıb bana. Heç kimi belə alqışlamayıb. Çıxışda pullarınızı götürərsiniz. Və onun bibisi oğla Allah qadın yadımdan çıxdı. Cavad Mütəllibov. Cavad Mütəllibovdur. Tanınmamış dostu olaraq gəlib bugün. Məncə amma bugün... Əslində tanınmış olacaqdı, amma özü istəmədi. Niyə? Çəkişlərə geyirdim əynən. Sonradan dedi ki, istəmirəm, kariyerə mənliydi özlər.
Küçədə bezdirirdilər, zadba şüştürüm, bir dənə şəkəzlər, ondan sonra yoruldum. Dedim, bəs bu işlər belədir, hə, sənə başa gəlməyib, hə, şəkəzlər. Düzələr, biraz məşğulaşandan sonra olur elə şey. Hə, 1-0. Yaxşı, 2-0 Rafael Əmin də sayıram. Onu saysan gələk verişi bağlayasın. Bir dəqiq, hayır, bir dəqiq, açı bir dəqiq edəm. Bir dəqiq edəm. Bütün veriliş belə getməz yəni. YouTube-da baxsan da belə. No. Maykasın çıxardan var, qardaş. Futbola gəlməm, siyah ki. Onu bığıma yaraşır elə. Amma yaxşı gəlir. O boyda adam da oturub burada gəlib qonaq. Belə getməz, burad, qardaş. Mən özüm də. Sənə olar. Sənə olar. Bir bu oğluma nə eləməsiniz? İndi biz normalda sual veririk ki, neçə ildir bir-birinizi tanıyırsınız? Yəni siz bir boğluğunuza görə, bir boğlu olduq, hey deyirsiniz, o deyirsiniz, ha ha. Bir boğlu olduğunuza görə, bir boğlu dayıoğlu olduğunuza görə, doğulandan. Uşaqlıqdan yəqin tanıyırsınız. Deyir doğulandan. Özümü tanıyandan onda. Mənə gəlir ki, yəni ki, siz uşaqlıqdan çox belə faciəli şeylər yaşamışsınız. Yox. Bəyək demədi, hər zibilin danışan mərəm. Sərf eləmədi, sərf eləmədi. Mənim ən sevdiyim sual budur. Hər dəfəsində də çox belə müxtəlif qəşəng cavabları alıram bu sual cavabına görə. Davaya geçsin. Yox. Getməzsən, yoxsa necə? Yox da yox. Bütün verilişləri izləyirlər, bütün kontenti bilirlər, yox yox. Hər şey hə, yox cavabı. Davaya gedəsə olsun. Neçənci aparmayacağın adamdır Fuad? Birinci. Dedim də çaşdırıcı verir bu sualı. Neçəncə aparacağındır? Yoxdur, hə? Yəni, heç dalaşıb bu zat belə davasız adını görməmişsən. 22 ildə görməmişəm ki, bir dəfə. Kiməsə yəni? Şillənə. Oğlum, bir imkan verdi, ona belə baxıram sakin. Bir dəfə davam düşüb, onda ki, 22 ildə bir. Səhvən döyüb. Doğrudan, səhvən döyüb. Qırıq, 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 otur. Oturdum, ama yavaşta sağaçıram. Bir de su verirsiniz, ona da dağıtmayın. 22 ildə bir dəfə davam düşür. Mən Röşanama salam vermişəm uzaqdan. O da elə bil ki, dava elədiyi adamdır. Döyüb mən. Ya, həqiqətən belə olubdur oradan. Sonra axşam dəbiz istəyib ki, elə bil... Bırak dizim! Sonra danışmayam. Axşam gəlbüzü istəyib ki. Mən yox, onlara danış. Mən, qol açmırası. Axşam gəlbüzü istəyib ki, bəs elə bildim davə elədiyim adamsa, ona görə sənə döydüm. Amma günah məndə dedi ki, onun adı İsmail idi, mən ona Fərid dedim. Həqiqətən, salamlaşanda dedim ki, Fərid nətərsən? Qoyur. Belə karma söhbət yox deyə yəni. Var, danışdım da. Mən öd həkimləri varsa, danış. Ödümə əməliyyat elətdirməliyəm. Öddən əvvəl salfetka varsa, buranın dənizçilərdir. Yoxdur, Fərid. Fərid. Sən bəs? Hə, mən çağıraram bunu. Hə. Valla, haradasa bir, mən 5-ci zadılam kimi çağıraram. Yenə yaxşıdır da. Hə, mənə baxanda yaxşıdır. Sən ona baxanda da... Amma çağırmayacaq, çünki mənə bir dəqiqə də. Sən ona baxanda daha biraz belə davakarsan, belə deyək. Yox, yox, yox. Evdəkilər baxır deyə belə deyirsən, sən deyək. Hamı baxır bu verişə, bırad, biz qrup məşhurdur. Nə bilmək? Doğrudan deyirəm, biz qrup məşhurdur, həqiqətən. Mən sevirəm sizin komandanızı, sevə-sevə baxıram hər deyək. Var olsun, yəni doğrudan da bilmədim nə deyim. Biz şey maraqlıdır, yəni buradan damıya, çoxumuz da burada oğlanıb belə. Ciyər axşamı kimi yığışıb oturmuşuq, yenə edirəm. Yəni, bu şey olur. Gedirsiniz, iki dənə xanımla tanış olursunuz. Kiviz bir yerdə olanda, hansı bir mühitdə iki xanımla tanış olursunuz. Olmuyub da, yəni. Heç vaxt olmuyub, ha? Yəni ki, iki xanımla tanış olursunuz. Heç olunmu ki, biri bizə eybəzər, biri bizə daha qəşəngi düşüb. Başa düşürəm ki, yox. Gördünüz, tutdum, heç söhbət. Keli şey olmuyub. Yaxşı, sizcə aramızda ikivizə baxan ən yaraşıqlığınız hansısınız? Biraz təvazikör oldu. Özün göstərdi. Oradan bu. Yəni, baxın da. Amma məncə Fuad Şirindir, yenə sözüm üstə duram. Burada bir homoseksuallıq yaranmaz, xaç edir. Sən fiziki olaraq, fiziki baxımdan, Fuadda ən çox bəyənmədiyin yer harasıdır Fuadın?
Ha, bu da şey, məmə var, onu deyə bilərsən. Hə, bir dəqiqə, o yaddan çıxıb, sensor olaraq, sensor olaraq. Bizdən yaxşı bilir nə formatı. Suallar olar sən verəcəm, özün cavab ver, özün sual ver, özün cavab ver. Mən biraz işim var zaten. Anlatır, anlatır. Mən şortu itirmişəm, doğru. Eğer də öyrənmişəm. Ən bəyənmədiyin yeri harasıdır? O ne deyil o, ən bəyənmədiyin yeri, o ne baxışdır? Səndə çünki belə yer, yer... Senzura var. Bak senzura Mehmet. Burnun denen tek de. Ona da diyorlar. Ben onun gözünden okuyorum ki... Ha? Gül kimi burnunu var. Sizi ne bacardı gül kimi burnunu? Bu hırkalılık. Ne bileyim ya Allah. Parmakları kiradaydı. Elleri çok çabuk. Sen beyaz Mehmet sözüyle neye bezelemek istiyordun? Yok. Ben soruşurdum abi şimdi ben. İnanın taşa dövüsü. Üç ihtimal var da. Sen mi? Fuat'ta iki. Ne bilmi? Ne bilmiştin? Yaxşıdır. Keçək bu sualımız. Sen ya, hara keçirin? Yapışmışam hemen sualdan. Ha, yaxşı. Senin onda. Ya, yoxdur, maşallah. Allah yaradıb da. Gün kimi ondan. Aynen. Ben ama böyle bakıram zaten kişinize, değil mi? Verirəm bu sualı. Bir də Taliyə vermişəm bu sualı. Bildim hansı sualı təxmin. Amma siz bir boğulursunuz. Çox da uyğun gəlmir amma verirəm də neysə. Belki gəlsin. Fikirləşin ki, dünya dağılıb. Mən hə uyum. Çox hazır cavab deyə. Bir dəqiqə, sualdan xəbərim var. Amma sən deyə yenə də maraqlı. Zarafatsız qoy suallara verin. Beləcə xronometrajından gedir, Allah bilir. Bu dünya dağılıb. Heç kim qalmayıb ki bizdən başqa. Təqribən 4-5 ildən sonra. Bizə meylimiz düşərmi, görəsən. 4-5 ildən sonra? Hə, deyən. Dözmüşsüz o qədər. Biraz uzatdım. Qardaşım, bağışla da məsələ belə. Sən mi olacaq? Mən də bilim kimdən oturmuşam. O, amma bildi o kimdən oturub, yəni sən deyim. Qardaşım mən. Əlbi çəkişəl, belə gedə. Yeri gedə, hə. Hə, yoxdur, keçəkdə sən. Neçə ildir soruşur? Hə, müddət... Hə, yoxdur, yox, yox, hə, yoxdur. Sən amma hə dedin. Var, xayşəm, bir dənə camal dala qayıtar, bir dənə baxaq o şeyə. Qayıt dala qayıt. Nə deyim, o hə deməyimi gözləyirsən, hə? Dedin, nə bəyək? Hə, hə. Dişərmiş. Özünə inanırım, hə. Mən bacararam. Fuadın bəddiyi göz nəzəri fobiyası belə bir şey var. Belə bir xüsusiyyəti deyək ki, hansı ki bir xüsusiyyət deyirsən bizə. Bundan qorxur deyək, ya belə bir inancı var deyək, batıl inancı var deyək. Belə bir xüsusiyyət. Dindarıq da ikimiz də. Ərhəm də var, bu nə, bu nə? Hörümçəkdən qorxur. İlandan. Sən də? Hörümçəkdən var mı? İlan gözümün düşmənidir, qardaş. Görmüsən yəni? O qədər. Harada ya, Bakıda? Böyle etrafımızda da doludur, ilan kimi insanlar. Güya da nəsə mesaj tapdı. Güya mesaj tapdı. Hazırdılar ya, o elə sən girilir. İlandan dəhşət qorxur. Görmüsən yəni, böyle ilan hücumundan məruz... Sən ilan görməmsən, hə? Yuh. Doğrudan, hə? Valla. Harada, harasın? Lənkəran. Lənkəranda ilan görməmsən? Yuh. Olur həyatdır. Nə deyim, valla, necə görməmsən? Rayon yeri. Burad, niyə özü bir Mozambikdə yaşayırmış kimi aparırsan, nə Burad? Biz ya normal şəhərdə ortasında yaşayan insanlar ya. Hər yol çıxmır da. Çıxırma da, eşitirəm. Stəkanı yiyir də. İndiki ağlım olsaydı, eləməzdim dediyimiz bir şey var. Vay ne oldu? Vine? Vine eləməzdim. Nə də xüsus oldu lan. Belə bir cavab, Vine eləməzdim. İndiki ağlım olsaydı, universitet oxumazdım. Doğrudan. Belə isə olur. Hansı universitet tutarmısan? Deməyim də ama. Didi. Didi. Siz zarzalarınızı deyəm? Pedagoji. Azərbaycan Dövlət Pedagoji Üniversiteti. Hansı fakültə? Coğrafiya və Gənclərin Çağrışı qədərki hazırlığı. İndi başa düşdünüz. İndi başa düşdünüz, nə edirəm? Yəni, demirəm ha, şey, universitet oxumazdım. Oxuyardım, amma oranı oxumazdım. Hə, də biraz daha incəsənət daha dur. Bəli, bəli. Sən bəs, indiki ağlım olsaydım. Yo, mən peşman deyiləm. Universitetə görə demə, nə edirəm? Yo, Allah peşmandır. Futbola gedərdim məncə, futbolun başını bıraxmazdım. Hə, düz deyirəm? Bir də qədər razılaşdım. Bu ölkədə ya. Vallahi öyle değil. Sert danışır.
Fuadın əsəbləşəndə ən çox işlətdiyi söz hansı sözdür? O sözü mənə. Adam özü daha da bilir. Yəni ki, söyüşdür, deyəm. Hə, nana deyir. Belə ki, sən də özü deyir ki, insan əsəbləşəndə. Qoxdum, qoxdum o əlində. Hop, heç! Deyəm, sözsüz, elə bir də bir alır. Özü deyir ki, söyüşdür, öz adamın ağzından söyüşdür, əsəbləşəndə. Mən də deyəm, hə. Amma bir dənə bir şey deyim də, fikir verin söz, söyüşsəyəndə iş düzəlir. Bir adam o. Yox, zarafatsız yoxlamışsınız onu. Yetdi arxadın əlini. Gələ, qardaş, bu pulu çox saldı. Gələ, elə iş düzəlir yox, elə məsəl üçün də. Adı bir şey edirəm də, yəni, məsəl üçün. Adapteri taxırsan, rozetkəyə. Amma ora baxmırsan da, başa üçün. Belə-belə edirsən, deyirsən, məmə. Məmə niyə çıxı içini? Zarafatsız. Yox, mən çatıb, sənə nədir? Niyə baxmırsan? Yox, bir dərdə yapma. Bir sən niyə? Niyə, ay, dərsə, ay, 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 ay. Bir sən niyə baxmırsan? Niyə, söyl, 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 hoppa, söyl. Hoppa, vermişsin. İmkan verir. Bir sən niyə baxmırsan? Çünki səndə o fikir formalaşır ki, ha, fən, taqaram, valla, nədir bu? Başa üçün, niyə, qaranlıq, ışıqlıqda fərqi yoxdur, amma belə eləyirsən, o... Bir deşiyə girir, o birinə girmir, ha? Bildin necə? Yəni, videonun reski qabağı atmışsınızsa, adaptırdan da sabətlə, bəli. Yəni, o burası belə, ay, mənə eləyəndə tap keçir başa çıxır. Yəni, bir dənə atmışsınızsa, burada, yəni, 15 saniyə atır qabağı, ağıtdı, deşiyə girir, olmur, yəni də. Yəni, alqışlar da onu sübut elədi ki, biz bunu yaşamışıq. Mən deyə, hamı yaşıyır. Bəli, bəli, bəli. Fuadın ən belə tüklərinin biz-biz olacağı suala gəldik. Qox, belə bir şeydir. Fuadın mən... Deyədir, epiləsən, yəni. Burad, otobüsən lazım deyə qardaşlar. Epiləs çalır deyəm. Doğrudan yaxşı. Hardan bilirəm çalırsın, sən də görə bilərsən, baxa bilərsən. Onun oxuduğum şeydə, komentardır, bu biz qrupun komentarisində oxudum. Dizi... Mehdi deyir ki, zəmpa çoğuyadır, birinci öz burnunu görür, şey deyir. Bu adamın bir dənə öz şutkası yoxdur da. Fuad biraz tanınandan sonra, məşhurlaşandan sonra bir... Gördüyün bir dəyişikliyi varmı? Yəni deyirsən ki, Fuad, biraz... Yox, elə həmin adamdır. Məmə deyə bilərsən. Niyə deyim, məmə deyim? Gəldi amma deyim, həmin... Həmin məmə deyim. Gördün, siz... Hamısını sən edirsən, hamısını sən edirsən. Uşaq tərtəbiz çoxdur. Allah haqqı. Biz deyirik ki, biz de ibadət. Mən böyle bir şey soruşurdum yani ki. Ya dəyişmiş abi, yoksa? Yok da, yok da. Neyse sen nerede? Onu bir dene ben bulmaram. Fuad, tanınandan sonra küçədə və yaxud da haradasa bir restoranda, bir yerdə. Aha. Sənə verilən ən qəribə reaksiya nə olub bugünə kimi? O gün deyəndə çoxdan, şəhərdə durmuşam. Bir nəfər yaxınlaşdı ki, sən şey deyirsən, Rafailə Coşqunun oğlu. Dedim, ikisinin yox, birinin oğlu. Bir də bir də mən stand-up-da baxmışdım. Yəni, dörd dəfə baxmışdım. Olmuş söhbətdir. Mən çox adam elə bilər ki, mən yalanmam, silmək, şey, xatirinə danışıram. Gedir, qayıdır, bir şey. Bəs Müşfiq nə səbəb edir? Doğrudan yəni, bax, belə absurdlar. O gün durmuşam, bir yaxınlaşdı ki, mən səni hardan tanıyıram, belə. Dün mən nə bilim. Valla, doğrudan belə elədim. Sonra biri yaxınlaşır ki, ya sevdiyin adam olur, ya da nifrət elədiyin adam olur, da başa işte. Tanıyırsan, sen yaxınlaşsan ki, mən sizi tanıyam, məsəl üçün, olar sizi seçdirə, yoxsa yox, gəldi belə bir bak. Belədən dedi ki, mən sizi tanıyam, dün lop yoxşu çıxdı cəkdi. Ya bir şəkil seçdirə, ya nə bilim. Bir iki dəqiqə söhbət edir. Əzəbdə olacaqmız ha. Və heç üçün şey eləmə. İnşallah sənə də başa gəlsin. Sukta abi. Bizim biz qrupda belə adamlar yoxdur. Yəni belə eləsin, yəni başa düşürsən. Mənim izləyicim normal izləyicidir. Mən səni izləyici və sən demədim ki? Nə bilim, ey valla. Mən də nə bilim. Çünki atlet verəm. Mən də nə bilim. Tamam.
Yaxşı, Instagramda direktə gələn ən qəribə mesaj nə oldu? 3 manatlıq şey. Gəlir. Sənə niyə də yəni? Bu o tip adam deyə deyəm. Baxırlar ki, buna yazalım. Bu 6 da verərsən. Ən qəribə sual deyim də, o yağını şəkil paylaşıram. Yağını şəkil paylaşıram. Yağını şəkil paylaşırlar qardaşım. Cümlə saxlırdım. Atamla məsəl üçün şəkil paylaşıram. Başa düşdün? Altında da məsəl üçün yazıram ki, atamla cünalda yazıram ki, ad günü mübarək papa. Yəni belə bir şey. Altına yazır ki, aa sən Rafael olsan. Yox, mən gecən prosto şəkil paylaşıram ki. Atal qəyəli şey olur, hala yalanlaşmır, Allah'dan bir şey yox. Ama verirlər, hələ də bu sualları verirlər. Burada bir dənə sual var. Proyekt başlayanda yazmışıq. Buna da nə bilim. Heç kimə verməm, siz mənə verin. Bir iki yaşayarsınız. Yox, yox, dur. Qız olsaydın. Eləyərdim. Rahat ol. Eləyərəm. Fad, nifrət elədiyin video blogger var. Yəni ki, zəhləm gedir də. Var. Adım da çəkə bilərəm. Çək. Zarafat elədim. Olur, yox, mən sevmiyəm də deyərəm. Sevindin mi? Birinizə verdi ki, kimsə deyəcəkdi ki, var. Var, amma deyəm mən. Deyə bilərəm, amma demək istəmirəm. Hətta bir normal bir şeydir. Hətta yəni, niyə pis olur? Sən bir insanın, misal üçün, bir video bloggerin, sırf işlərinə görə ondan nifrət edirsən, yoxsa doğrudan adamı həyatda tanıyırsan, şəxsiyyətinə görə qiymət verib işlərini bəyənmirsən? Sırf işlərinə görə. Həmin adam eləsi var, həyatda da tanıyıram. Yəni, insanlığına görə nifrət edirəm. Amma eləsi var ki, həyatda tanımıram, sırf işlərinə görə nifrət edirəm. Var ya, belə adamlar var. Sən özün Vine-dan başlamısan da bu şey. Məsələn, bu günlərdə ki, Vine-ın məntiqi çox başqa yerə gəlib çıxıb da, yəni 7 saniyə. Sən neçənci ildən Vine-ı çəkdin? Elə 7 saniyədən başlamışam. Vine proqramını özündən başlamısan sən. Prosta indi tutuzdurmuşam da elə. Sən Vine-dan tutuzdurmamısan axı? Nəylə tutuzdurmuşam? Tutuzdurmamısan axı? Tutuzdurmamışamsa burada nə işin var? Yaxınsan ona görə. Dədən, hər yaxın bu çağırırsan. Ya, zar. Tüpləşib dur döyün. Sən bu işə Vine-la başlamışsan, ilk vaxtlarından deyirsən 7 saniyədir. Bu gün indi Vine deyilən şey artıq 1 dəqiqəlik videoların halına gəlir. Səncə bu bir çox Vine-lərin işini daha çətinləşdirdi. Dərcə sənə deyərdim ki, bir çox Vine-ləri hörmətdən saldı. Səncə bu fikir doğru bir şeydir. Yəni, 1 dəqiqəlik bir video seçmək üçün əməlli başlı bir şey yazıb ortalığa qoymaq lazım. Bir fikir olmalıdır ortalığa. Bunu da ki, o 7 saniyə Vine çəkən insanlar bu gün onu bacarmadı. Bu fikirlə razısan, yoxsa deyirsən ki, yox, onlar necə lazımdır, devam edir. Deyim də, əslində necədir. Bax, 7 saniyə olanda Vine o vaxt adi bir şey götürüldüm. Məsəl üçün, ayağım balaca barmağı stolun qırağına dəydi, yıxıldım, bu 7 saniyə oldu başa düşdüm. Yəni, bu ilə bir dənə videonu tamamlaya bildim. Amma vaxt keçdikcə, o video oldu 15 saniyə, 7-dən qalxdı 15-ə, 15-də də o şey biraz da o İki ayağı edirdik də, birincizə bir ayağı edirdinizsə, iki ayağı rahat edib 15 saniyə sığdıra bilirdiniz. Sonra bir dəqiqə oldu, bir dəqiqə olandan sonra sən demiş, nəsə yazmaq lazım idi. Yəni, o bir dəqiqəni doldurmaq üçün nəsə yazmaq lazım idi. Əslində, yaxşıdır. Bir dəqiqə, yəni, indi bir dəqiqə deyil, Instagram 10 dəqiqə bizə şans verir ki, video paylaşaq, yəni hissələrə bölüb 10 dəqiqə. Əslində, yaxşı bir şeydir. Vine çəkənlərin o vaxt mən çox eşitmişdim ki, belə bir fikri var idi ki, 15 saniyəyə güldürmək daha çətin bir şeydir. Amma məncə 15 saniyə yox, müddət artdıqca güldürməyə çətin bir şeydir. Əksinə, əvvəl üçün, yəni əvvəldə 15 saniyə güldürmək mənə elə gəlir ki, asan deyil. Ayıs ol. Niyə 15 saniyə? Tutardı başa düşdün, yəni 15 saniyə doldu. Amma o ki, bir dəqiqə, elə video çəkməlisən ki, 30-un saniyədə deməsin ki, ayda bu nə çəkib alaq. Ayıs ol. Belə bir şey olmasın, başa düşdün. Bir dəqiqəlik video çəkən insanlar, indi YouTube-a keçəndə sən demişsən, sərhədsizliyə keçəndə belə deyək. Çətin olacaq, asan da olacaq. Onlar üçün səncə daha da bir dəfədə ilişəcəklər onlar, yoxsa səncə baxır, bu rahat edəcək? Baxır, qardaşım, adamına baxır da. Yəni, profesional əgər o işi görəcəksə, bir dəqiqədən lap da yuxarı video çəkmək istəyirsə, onun üçün problem olmayacaq. Elə ilişənlər elə bir dəqiqədə də qalır, qalacaqlar. Belə fikirəsin, statın sonu. Fuadda heç belə əsəbi versə bir şey görməmişəm. Amma emosional insanlardır. Emosional insanların da həmişə çox belə incə şeylərə əsəbləşməyi var. Fuadın ən əsəbləşdiyi şey nədir bu həyat üzərində götürəndə? Ki ona belə dəli olur da, yəni belə. Kim sənəsə söz verər Fuada, amma sonra eləməz. Arxasında durmaz. Üstəlik də bu həmin adama deyəndən sonra o yenə də dirəşər. Belə görmüşəm yəni, hələ ki... Xaç eləmə, tərcümə elə də burası. What's in...
Yəni kimsə mənə söz verir, o sözü. Bir o bir üstümə. Ay yox, mən tutmayam, tutmaq var. Hamı şeydi, mən bir dənə şey yəni. Sən Fuada bir atalar sözü ilə məsləhət verəsə olsan, hansı atalar sözü ilə məsləhət verərsən? Belə bir tərbiyəsi atalar sözü bilmir, yey biz. Yəsən qaz ətini. Qaz ətini bilərsən ləzzət. sən bir dənə misal məsələ ver, misal sən ona misal məsələ verəsə olsun. Ağac bar verəndə başını aşağı yar. Özü yıxılan ağlamaz. Aidiyyatsız. Özü yıxılan ağlamaz və heç atalar sözü verəmirsən. Yox, var belə. Var elə atalar sözü. Hamı belədir bana, bax. İbtidai sinif oxuyub sana var aramızda, düzün deyə xayiş edir. Qaqaş belədir bana, var. Sən ümumiyyətlə deyir ki, sən Fuadla bir yerdə videoları çəkirib eləmişsən. Çox, çalan. Mən danışıram, onu danışan bilir, məndən sonra sən deyəcəm. Danış, sorular, yaxşı evi. Danışın da sualın Yəni, niyə davam eləmədin oyla bir yerdə? Marağım yoxdur. Bak, bomba sualdır. Deyil, marağım yoxdur, qısardı da yəni. Sən! Qısa adam söz. Danış, bəlbat ver. Niyə? Nə səbəbə? Başqa Fuadın gördüyü işləri bəyənirsən sən? Yoxsa belə, Fuad, nə bilim, gedəz və sənət. Belə yanaşırsan Fuad işlərinə. Niyə cürsən? Ya gülür ki? Bəyənmir. Dedin ki, maraqlı olmadı zat belə ona görə yəni. Yox, niyə özü çəkdikləri o bir dəqiqəlik maraqlı olur. Uzundan bəyənmir bir dəqiqəlik. Uzun çəkmiş. Hə, doğru. Biz izləyirsən mi başqa insan bu? Ən yaxınım dedim, bağırma baxdım deyəm uzun videoda. Bibim oğlu bilir, burad belə gətirdi yəni. Bir dəqiqəlində daha maraqlı, da yavım əndi, burad. Düzəl, tam. Uzunlardan hansılara baxmısa? Özüm çəkildiyimə baxmışam. O da özüm. Özünə görə baxıb, yəni. Ancaq öz sələrinə baxıb keçib də, bu yaxşı. Bana çıxı, sən də 5 saniyə. Buna görə işləm mən. Hər çəkiş qara, hər çəkiş qaralıdır, həzi. Bizə bir dənə Fuad haqqında bir dənə hekayə danışır. Yox. İçində əzəbə niyəcə? Ən biabır olduğumuz an ikimizin bir yerdə. Olub cavab. Olub, indi yada düşmürəm. Var, o da öyle yəni. Danış. Yox, biz sizin də cavab. Məmələri qoya danış. Ancaq elə mən. Doğrudan o da. Həqiqətən, məmələrlə də düzəlmir. Necə bir şey yəyə düzəldi onu? Biri var, məmə ilə deyib üstünü keçəsən, dadı məmədə də öldə. Yəni... Məmə sözünü ən tərbiyəsiz istifadə edəniz, qonağım sənsin. Ham burada belə də məmə deyib keçək. Hə, yəni keçək. O da öldə. Danışsam, yəni hamı çıxacaq burada. Bir dənə çıxın da, nə olur da, elə danırsın da. Hazırlıqda başımıza gəlib, yəni ən pisi. Ən yaxşı, ən danışa bildiyimi danışıram. Buyur. Otaq çox balacaydı. Yəni, bu bilir. Bir dəyə, qurban, orada olub. Yox. Bir yerdə də orada, qardaşım. Amma elə danışmışam ki, bilir də iş. Otaq çox balacaydı. Yəni, üç bucaq bir otaq idi. Yəni, ömrümüz boyu elə otaqda olmamışdı. Yəni, üç bucaq bir otaq idi. Mən, qız, müəllimə. Yəni, iki dənə oğlan bizi qalan üç nəfər qızdı. Oturmuşuq otaqda. Görəm ki, burası şeydir də, yəni, o da öl. Vəziyyəti doğrudan da o da öl də, başa düşdün. Səhər 8 hazırlıq, yeti müsbət eləmiyik də. İstəyirsənsə danışım elə. Danış. Boş kəm, dediyim kimi qızlardır, bir ikimizik. Boş kəm, belə-belədir də, başa düşdün, yəni, belə-belə. Məllim deyir ki, adını çəkməyib, dörzünə baxanda bir abur olmasın. Məllimi yox, həl. Məllim deyir ki, nə olub? Deyir, yox, heç nə, yaxşıyam. Biz də test yazırıq. O, bu belədir də, başa düşdü. Heç o deyil. Məllim bir dənə də soruşdu. Nə olub? Deyir, yox, yaxşıyam, heç nə olub. Görəm axı, yaxşı deyil, başa düşdü. Bir baxıram ki, rəngi zada ağarıb da. Böyle ayağı ilə mənə vurdu, yan bəyər atmışdı. Ayağı ilə mənə vurdu, deyir, nə olub? Deyir, nə, şeyə, ayaq yoluna. Getmək istəyirəm. Bizim olub dinən də, bunu bayaqdan. Məllim üç dəfə soruşub da. Ayda, axırı çox pis gəlir, mən onu... Yanındakı qızdan biraz xoşu gəlir.
Allahım, hər kimin başına gətirmə, ya Rəbbim. Başım, otaq da o qədər darardı ki, başa düşdün, yəni durub harası getmək üçün belə, bağışlayın zat da belə. Başı durdu, getdi, işində dücək. Biz test yazırıq. 5 dəqiqə müəllim mənə baxır, deyirəm, maratonu gələr. O uşağı evdə də belə düzəbəl. Deyirəm, o dəqiqə gələr, yarım saat, oradan yəni yarım saat yoxdur. Qapı açıldı, girdi içəri. Girən kimi, müəllim dedi ki, tez oradan pəncərə açın, deyəm. İmən beləyəm də. Bayaq dedim, xoşladır herkes. Duranda belə keçmək zan. Mən belə qıza baxıram bu tərəfə. Doğrudan gəlir də belə, bağışlayın zan, belə belə. Qızın qabağından keçəndə qız belədir, bax. Pəncərəni açdılar, qapını açdılar. Sonra qapını açdılar, dinayəm idi, 5-ci zəndə. Belə də yəni... Ya ondan sonra da pis bir şeylər oldu, ki, orasını da oradan açam mən. Bura kim bəsdən? Hansı komandanı tutursan futbolda? Real Madrid. Aramızda belə futbola görə davaz açıb, çünki xəstən Milan Azar köçürdü, yəni belə manyaqcasına Milan Azar. Hörmət edirsiniz. Münasibətimizdə hörmət var. Real və Milan yəni dünyanın titullu komandalardır deyə bir-birimizə başa düşür. Altda qalanlar çatış eləmir. Yəni burada heç mənə bir dəyən bir şey yoxdur. Çünki sən futbola baxmırsan. PES-də zaten çox dalaşır, seriyorsunuz oynayanda. Ooo, bir işimiz orada. Bir şey danışın da. İşimiz orada. Zəifin. Uşaq vaxtı bunu udurdu. Zəifin. Aa, başladılar zəifin. Yəni, zəifin de deyir, ama keçmişin danın niyə? Uşaq vaxtı, cırıldatmadı onu. Mən danışıram, Mən sənə senzura atıram, hər an desə deyə bilərsən. Uşaq vaxtı bunu udurdum PES-də, ağlayırdı. İbtidai sinifdə oxuyurdu. Yaxşı, mən ucuzanda niyə ağlamırdım? 2 yaş səndən böyüyəm ona görə. Neyse, pultuz adı atırdı yerə, mənim PlayStation-imdir, yalur. Mənim, yalur. Mənimdir, qardan mənimdir, başa üstü. Udurdum bunu, vururdu yerə, ağlayırdı. Çıxırdı, gerirdi. Təzdən gəldi, yenə ucuzdur, yenə ağlayırdı, yenə gerirdi. Çırpırdı yenə. Həyatımız bir iftidai sinifə qədər belə davam edir. Sonra? Sonra böyüdü. Başladı udmağa? Hə, udmağa. Amma mən çırpmadım da. Çünki yenə də səhəndir. Yox, mən döyüldü, PlayStation klubda oynuyordum. Pul dəyməsi də. Baxır ya. Güzəllim o. Sən də Fuad, biraz Instagramda, sosial şəbəkədə məşhurlaşandan sonra direktdən qızlara patxoz edib. Məşhurluqdan əvvəl deyilim. Səbət ondan ki, məşhurluqdan qabaq yenə başa düşməyələr də biraz tanınana satanda biraz qorxu olaraq. Hələ də deyirəm. Çox səmimidir, doğrudan səmimiyyətdə görə bir dənə alqışlayaq. Qısa bir şey deyim də, yəni doğrudan həqiqətən... Qısa bir şey deyəsin, nə? Xoşum gəlsə həqiqətən yəni bildirirəm o. Belə deyim. Neçəsinə, yəni? Xanımıza deyirəm, yox, yəni... Necə, bax, bir qıza Instagramdan yazsa, necə yazarsan? Necə yazırsan daha doğrusu? Nə ilk giriş olaraq nə yazırsan? Xanım, dostum mələklərə inandı, şəkdir. O sənsən, Fuad. O mələm. Ya, salam. Ya geri dönüş edir, ya da eləməz. İtirəcəyim bir şey yoxdur ki. Babşə, mən niyə qızlara yazıram? Onlardan çıxartdım o söhbəti. Sən dedin də. Yo, dedim ki... O dedi daha doğrusu, dedin ki... Sən görmüsən belə bir vəziyyətini, yəni. Sözəm indir, neysən, bir yavaş-yavaş danış, tutarda birbirimizə. Mənə yaz axşam, sən görmüsən belə bir... Məşhurluqdan əvvəl görmüşəm. Nə yazırdın sən canım? Salat. Baxırsan ki, Almada salamlar. Heç kim yazmıyor, tamaşırsın. Video çəkəcəm! Bir gün tutduracaq. Ya, yəni oradan xoşum gələn adam olanda, məsəl üçün. Salam, bir Allahın salamını versin. Kompliment kimi, hə. Biraz danış da bunun qızlarla olan. Valla, nə istəyirsən, sən... Mən bir zibil çıxartmalıyam bu. Bir zibilin danış da, belə sual verim sən. Şəxsə yadın, niyə sən? Nə görmüşsün? Bir daha o salamı gör. Sən təhdidkar baxışlar nəyə lazım ki? Nəyimi görmüsən? Yo, doğruda nə? Yo, Instagram verəcəm ki, Allah bax gör, nəyə yazıram. Yo, yazmıram. Fuadın belə bir fobiyası, fobiyası deməyim, çəkindiyi bir şey var, ən çəkindiyi bir şeydir. Buradan deyim, şəhərdə görəndə mütləq eləyim. Fuada belə, ah, Fuad, Şəkindarızda belə gəlb yaxınlaşım, şəkildə çəkdim içində. Allah çox qararıram, doğrudan yəni. Bunu yəni tanıdığım bir adam zarafatsan eləyəndə belə olursan, yoxsa normalda belə sənə sevənlər gəlb eləyəndə də belə pis olursan? Bir hekayəni danışsam olar. Buyur. Ücəyi cazı alın. Komendan. Olar o danışsın. Hə, danışsın. 5 nəfəri
Maşından düşmüşük, bir də görürük ki, bir nəfər uzun boy, cavan şahı baxırsan, açıq qıza atdı, qaça-qaça gəlir üstümüzə. Çox uzaqdan gəlir də, bizim necə? Belə bilər gəlir ki, bu stadion girişində gözləyir ki, biz bugün gələcəyik də bura. Bir də görürük, qaça-qaça gəlir üstümüzə, belə dava çəkildi. Ama bir də ki, bizim də yanımızda bir tane şah var, qamrımızdır. Kamran, qamrımdır. Böyle baxdı, qaqaç da çatırdı, belə dedi ki, fuad alayım, nə şəkil çəkdirək. Bu da baxdı belə. Deyir, nə? Deyir, bir dənə şəkil çəkdim mən istəyirdim. O Kamran deyir də, soruşur. Deyir, kimlə? Deyir, Fuan. Allah, məzə nə? Sənə geçir. Çox pis qaralat da mən, yəni. Öz dostum. Öz qohumum, yəni çox pis qaralat. Qaqaş qaçırması gəldi yəni. Ona görə deyirdim ki, mən danışım. Deyir, səbaş düşmədiniz. Qaqaş... Düşmədiniz, dur. Qaqaş... Qaqaş qaça-qaça gəldi yəni. Fuan, onlar bir dənə şəkil çəkdirək. O Kamran qohumum çöndü ki, nə? Deyir, bəs şəkil çəkdir. Deyir, Allah məzənə, sən buna görə qaçırdın. Yəni, onu elədi, çox pis qaraldım. Çəkdirdim, qaqaş. Qaqaş çəkdirdim mənə şəkil. Sağ olsun, oradan salamlayıram onu, amma... Tanıdı da. Çox pis elədi. Yəni, öz qovunum. Odur budur, sənə belə. Odur budur, mən o qovunumla deyirəm ki, yəni, şəhərə çıxanda bir də yəni, hərəkət edəsən. Yəni, yenə ola bilər də, başa düşdüm. Yəni, o hərəkət edəsən, mənə danışdırma. Sağ olsun, ondan sonra eləmişəm. Bu cəmiyyətdə etiraz eləyəcəyimiz bir şey olsa ki, bugün etiraz edirsə, sabahdan o şey düzəlir. O şey nə olar? O da o desin, sonra mən, onsuz da mən deyəcəm, mən qışqırır dostum. Niye, niye böyle, nişanlı çından edeceğim, üzüğü de çıkardan sustu be, bu nedir? Murat nasıl değil diye. Yine sualı değil. Ortada yine yanlıyı bu, sonra kişi sadece bir daha açmışsan, danış. Futbol. Çok kısa cevaplar versene sen. Bir dəqiqə. Bu mafiya zadı. Mafiya yoxdur. Bu cəmiyyətdə bir şeyə təzə edirsən, sabahdan o şey düzələcək. Hə, düzələcək o. Hə. Ha, onu deyə futbol düzəlməyəcək. Nə, futboldur yəni. Sən bu cəmiyyətdəkən böyük problem yoxdur. İstəyərəm düzəlsin. Qardaşım, adamın yaralı yeri orasıdır da. Futboldan yaralı adamdır. Futbol yox, futboldan yaralı adamdır. Çox istəyirdim. Mən çox istəyərdim ki, insanlar səmimi olsun. Doğrudan. Hə, bizim yəni, cəmiyyətdə səmiyyətsizlik olur. Şit insanlar azalsın, həqiqətən var. İlk verilişdir ki, mən çox rahatam. Var o. Buna görə biz qrupa təşəkkür edirəm. Alışdan. Tam sən bilirəm oradan. Çox rahatam bu verilişdə. Ürəyim istəyən kimi deyib gülürəm. Və ürəyimdəki sözləri rahat deyirəm. Nədir o? Yəni, şit insanlar azalsın. Aha. Çuşka deyim də, çuşkalar qoy azalsın. Yəni, özümə görə demirəm, cəmiyyətimizə sırf görə. Ondan danışıram ki, yəni sən də tanınmış adam görürsən, məsəl üçün. Ən adi bir şeydən danışıram da sənə, mən də tanınmış adam görürəm. Amma biz həmin o tanınmış adama haradasa bir şeylə yaxınlaşırıq da, qorxa-qorxa, başa düşdün. Amma o sırtıq kimi yaxınlaşan insanlar var ha. Və onlara buradan səslənirəm ki, yaxınlaşmayın. Xahiş edirəm, doğrudan. Kənardan çox iyrənc görsənirsiniz, səmimi olmurlar, sırtıq olurlar, düşük olurlar, gəlirlər, şit ki, zarafat deyirlər, fikirləşirlər ki, biz o zarafatlara güləcəyik. Amma heç gülməlidir. Çox arzu edirəm ki, cəmiyyətdə səmimiyyət formalaşsın, düzəlsin. İnşallah. İnşallah, tək edəcəm. Sizin ümumiyyətlə çəkdiyiniz videolarda, belə də sənin, misal üçün, tənqid elədiyin şeyin əsasən bu tipli insanlar olduğunu görürük. Adi, misal üçün, Əlixanla çəkdiyiniz videoda, sənin o qaqa obrazın ki, maçda tanışın varsa, o ya hər hansısa bir peşə sahibləndiyini, misal üçün, al versin bir günü, ya taksin bir günü. Orada da insanların hansısa bir cəhətini tənqid edirsən. Bu peşə sahələrində və yaxud da o qaqa kimi insanlardan sənə nəsə bir reaksiya gəlir küçədə, bacada. Deyim də, taksinin bir günü videosu var idi, yəni özümün ən sevdiyi videolarından biridir də, özümün. Çox qəşəng baxıram, yəni baxanda da ürəyim sıxılmır. Onu çəkdim, o video partladı, həqiqətən. Ya biz nə edəcədik, biz nə görürüksə onu çəkirik. Onsa hamı elədi, biz deyəndə biz qrup yenə reklam edirik. Kim nə görürsə onu çəkirik. Yəni o qədər taksilərdə, o qədər yəni onun dərdini dinləyirsən, bunun dərdini dinləyirsən. Taliyyə videosunda var ya, o cür ərəblər oturur, maraqlıdır. Və hərə bir şeylər yəni. Oturursan danışır, taksili belədir, elədir, zapcasda pulumuz gedir, ailəyə çörək, hamı başa düşürəm də. Yəni, onu gör götür. Dedim, bir dənə belə video çəkim də. Çəkdim, atdım YouTube-a, partladı, qəşəng reaksiya oldu. Bugün maşın almışam, o videodan sonra güyədə. Video o dərəcə tutub ki, maşınla. Maşınla güyərəm, görəm ki, kimsə məni sıxır. Maşınla məni sıxır başa düşdü. O güzgüdən görəm ki, çox yaxındır, dəyəcəyim ki, pavarotda dəyəcəyim. Turmuz verdim, pencərəni saldım aşağı. Dedim, ha, neynirsən? Qaqa, mən sana baxıram, o taksinin bir günü vardı, zor idi. Başlayıb gördüm ki, taksinin şeyi baxdı.
Dedim, hə, oldu. Yəni ondan sonra hiss elədim ki, doğrudan da... Bu videoya görə ölüm təhlükəsi yaxşıydı. Hə, maşını ustaya aparaq. Ölüm lən bu adamsın, bu da ölsün. Buza, belə şey yox. Elə sən bir insanlara yaxınlaşsın, onlara can qurban. Allah haqqı, yaxınlaşsın. Sıxsınlar maşını azandan. Sıxsın maşını, buradan haqqı vursun maşını. Amma ki... Səmimi olsun. Bilsən ki, bu adam çox, yəni... Sevdiyindən eləyir. Sənin yolda görə dalınca düşüb, bəlkə başqa yerə gəlir. Proyektinə baxmısınız yoxsa? Nə? Dip. Talih mən Ərxan, üçümüzün bir yerdə çəkdiyi Dip. Başım Dipdə bir rol var idi, nişanlı. Məhəllədə Ərxan qızla keçir, Talih ilə mən orada. Nəysə, niyə belə şeylər olur? Ekransan da, brad. Çəkəcək ekranın bir günü zaten. Yəni, o... Yaxşı fikir, güyələ. Tutur da. Tutur da, bax, 20 milyon olur. Hə, o Dibdə, həmin Dibdə çox pis bir rol oynuyordu. Xoşum, çəkdik, video partladı Zadora bura. Talih Yüzbeyevlə durmuşam şəhərdə, söhbət edirik. Əcaib tip yaxınlaşdı. Belə baxdı sifətimizə. Siz o Vayner, deyirik, hə, belə elə Dib proyekti, çox möhtəşəmsiz, həqiqətən, yəni... Cəmiyyətdə olan problemləri üzə çıxardırsa, biz də sənə də çox suallar razı olsun qardaşım Zadora bura. Olar sizə bir sual verim. Yox, estağfurullah, Talih yox idi, tək deyənmişdim, Talih qırağda idi. Olar sizə bir sual verim, nə deyir? Dirəm, buyur. O, Dibdə bir rol oynamışdı, çox ağır bir rol idi da. Dirəm, aha, yəni bunu ilk dəfədir burada dirəm də, kamera qabağında burada dirəm. Siz əsl həyatda da eləsiniz. Yəni, bu adam gəldi o sözü mənə də başa üçdü. Normal düşüncəli insan heç kimə yaxınlaşıb o sözü deməz, deməyə cəsarət tapmaz. Amma bu yaxınlaşdı mənə belə deyir, siz əsl həyatda da eləsiniz, yəni, belə. Dün qardaş, məqsədim nədir? Ay, o, yəni, o qədər mükəmməl oynamışsınız ki, oralı. Mən elə bildim, siz əsl həyatda da eləsiniz. Dün ola, sən Allah, çıx gedir buradan, Allah. Belə də dedim, çıx gedir buradan, sən Allah. Çıxdı gedir. Yəni, ona görə ən yaralı yerim odur ki, ən azı heç nə yox, yaxınlaşmağın həddini bilsinlər. Sən bunu istəyirəm. İndi qıraqdan baxan deməksin, ya, bu biraz tanınır deyə özünü qudurmuş hiss edirsən. Ya, estağfurullah, heç vaxt. Prostə ki, bir insana yaxınlaşmağın qaydası var, qanunu var da, yəni. Sən bir dənə belə sual verin, bu tənqid edirsiniz. Axlamadım, sizin də videolarda müəyyən qədər tənqid var, bizim də bir. Səncə video çəkməklə nəyisə düzəldə biləcəyik biz? Ən azı bir kütlə yığırsan sözü və videolarında da mesaj olursa, hər hansı bir videonun da fərqi yoxdur. Nəsə bir mesaj çatdırırsansa cəmiyyətə, yaxşı bir mesaj çatdırırsansa, bu mükəmməl bir şeydir və dəyişmə şansı var. Yəni 10 nəfər dəyişdirmək şansın varsa, bəlkə də onu eləyə biləcəksən. Yəni sən onu hiss eləmişsən? Mən hiss eləmişəm ki... Kiməsə təsir eləmişsən? 100%. Peki... Tək ki, doğrudan da bizim gördüyümüz işlər... Cəmiyyətə xeyirli olsun. Heç olmasa 5 nəfərə, 3 insana, nəyəsə qata biliriksə... Bir nəfərə də böyle olsa, doğrudan da... Dəyişdirsə nə məndə, insanın olsa xarakteri, xasiyyət dəyişmir. Heç olmasa düşüncə tərzi, həyata baxışı dəyişsə... Yəni, sabah o hərəkət eləyəndə fikirləşsin ki, abi... Bəlkə odur. Bir də misal üçün də siz qaqaqları, Ərxan daha çox... Sən də o videoların içərisindəsən, yəni çox belə sərt şəkildə göstərirsiniz də. Səncə baxıb utanırlar, yoxsa daha çox fərəhlənir o insanlar? Elə onu deyirəm ki, yəni bəlkə də 10 nəfərdən birini dəyişdirmişik. Yəni ki, o adamlar baxıb demir ki, bunlar bizlə məzələnir də, yəni ya bunu bizlə məzələnir. Bu bizim çəkdiyimiz vardı, o ofisiyonizat söhbəti. O çox böyük bir mesaj idi. Bu dəqiqə çayxanalarımıza girəndə, yəni ancaq o vəziyyətdə görsən də başlaşdı. Fulan abi, yək bu qədə portdadır, oturub çay içirsən də, ola bir maat verib çay içib, problemi danış çıx getirə, ola dördəcəmiş ilə səhəndəcəmə. Yəni, o problemlər ayrı, yəni çayxanadakı adam ilə qız tutub, çayxanada işləyən qızsa, yəni çox iyrəncdir də, başlaşdı. Mən fikir, doğrudan da fikirləşirəm ki, dəyişən insanlar olacaq. Olsun! Olsun! Təşəkkür edirik Fuada və Cavada... Bir yerdə veriliş aparmışım. Fuada və Cavada çox təşəkkür edirik. Bu günlər gəldilər. Çox güldü, çox əyləndi doğrudan da. Bir dəqiqə, amma mən burada... Bir dəqiqə, mən də öz sözü dediyində olaraq... Yox. Qəşəl! Bir dəqiqə, çox üzr istəyirəm. Hə, saxlayırsan elə. Yox. Sən zərabat başlayırsan. Dur, buyur, zərabat edin. Danış. Küsmə də yaxşı da.
Şirinim, sadır. Ey təlif, kim ki gəlib əziyyət çəkib, Allah hamısına razı olsun. İndi mənə görə gələnlər, mənə görə gəlməyənlər, yenə də baş əyirəm qarşınızda, minnətdaram. Mən də hər birinizə təşəkkür edirəm. Fikirə. Tam yerdədir bura. Hə. Davay bir yerdə eləyək. O yeyə ora. Bir dəqiqə birinizə təşəkkür. Hamınıza təşəkkür edirəm. Doğrudan da yəni həm pul verib gəlirsiniz. Çox sağ olun. Həm də ümid elə fikirləşirəm, ümid edirəm ki, bizlə bir yerdə doğrudan da əyləndiniz. Əyləndiniz belə. Tam o deyil. Tam o deyil. Yo, məncə əylənmir. Sərdən ölüb gəlir. Məncə də. Məncə də. Məncə də. Əylənir. Əyləniblər, məncə də. Əylənməyiblər, al çıxamadılar. Mən nə qədər ağırsız elə, dəqiqdən nə qədər ağırsız. Sadıq, sənə bir problemim səndən. Bir dəqiqə, faşir, bir dəqiqə. Sən bir iş aparırsan deyə, bu o demək deyil ki, nə deməkdir? Sənə problemin budur, bax. Bu deməkdir ki, gələn qonağın sözünü kəsməməlisən. Kənan demiş, bu qapını asaram, çıxaram, gedərəm. Düzdür, gecikdim o zaman. Bir şey vermişsin axırı, daha sözünü. Amma niyə bir gedə bilərəm? Ya, zarafatçı, sənin ən böyük minusunu deyim, gələn qonağın sözünü kəsməm. Çox ciddiyən döyərəm sənə. Həqiqətən. Zarafat edəm, dalış. Elə duzu oradadır. Mənim üçün çox əyləncəli oldu bu veriş aparmaq, çox xoş oldu. Yəni, doğrudan da belə çox hədsiz dərəcədə belə rahat keçdi mənim üçün bu veriş. Bir daha da təşəkkür edirəm. Həm sənə, həm də bizə bu məkanı veriblər Play Kluba. Həm sizə. Həm sənə dedin, altını vurdun orada. Təkcə öyləm, dalış. Tamam, bayaq təşəkkür elədim də. Təkcə eləmə də, sizdir keçsin. Həm sizə. Veriş bir saat, 5 dəqiqə olur. Həm sizə, həm də bizə bu Play Club-ı verən Raminə təşəkkür edirəm. Kimdir o qardaş, adı nədir? Ramin. Allah canını sağ olsun. Bəyək dedim, Ramin. Doğrudan da çox adam deyir dekorasiya dəyişim filan bəsmək. Yox, qəşəkdir, sadədir, qəşəkdir. Sadəlik də gözəlliyidir. Həmçinin də burada... Bir dəfə də mən eləyim, nə olar ki? Gəlmirsən, nə olacaq, nə şeydir? Mən aldım... Bura bir nə, o şotu yazarsın. Bura təşəkkür eləməliyəm. Gəl bir yerdə eləyəm. Sən elə. Bura, belə deyim, bura Play Club-dır. Burada yəni müxtəlif günlərdə açıq mikrofonlar keçirilir, musiqilər olur, humoristik çıxışlar da olur. Kimin istedadı varsa gəlib burada eləyə bilər onu. Həm də kafedir. İnsanlar gəlib burada çayını, kofesini içib musiqi dinləyə bilər, əylənə bilər. Buyur. Görün necə gedir. Ən yaxşısını elə öz elədi. Ya ya, sən də elə, sən də elə. Mən belə test edirəm də sən kameraya baxa-baxa necə eləyərsən məsəl üçün. Bu məkan belə yavaş gedir. Bu məkan nədir adı? Play Club. Play Club məkanıdır bura. Bəli, gördüyünüz kimi burada dekorasiyalar var. Həftə sonları burada bəzi açıq mikrofonlar, qapalı mikrofon yazarıdır. Sonra musiqilər. Açıq mikrofonlar, canlı musiqilər olur. Canlı musiqilər olur. Buyurub siz də bura dəvət eləyəşəm. Buyurub siz də bura gələ bilərsiniz və çəkilişdə biz qrupa yaratdığı dəstəyə görə, verdiyi məkana görə Play Club-a. Play Club-a öz dərin və dərin və dərin təşəkkürümüzü bildiririk. Çox sağ olun! Bir dəqiqə deyəm, bir dəqiqə, heç vaxt bunu demirik. Bizim abonəmiz artmır ona görə. Hayır. Ya, onu mən verim, mən həll edeyim. Buyur. Uşaqlar əziyyət çəkirlər, hər həftə qonaq çağırırlar, qonağa aid suallar axtarırlar, tabi səsim titrə deyirlər. Qonağa aid suallar axtarırlar, tapırlar, həqiqətən də qırağdan baxan üçün bu iş, bilsiniz necə, çox qısa bir şey kimi gələ bilər, amma burada çox əziyyətli işlər görülür. Məkan danışılır, aparatura danışılır, mikrofonlar danışılır, o bu, qonaq gəlməmə stresi var, gəlmə stresi var. Mən özümdə belə iş aparım, ona görə o qorxu məndə də var. Nə danışırdın? Abunə olmağa hə, bu uşaqları, biz qrup əhlini biraz da ilhamlandırmaq üçün abunə olursunuz bu kanala, videolara like atırsınız, öz fikirlərinizi bildirirsiniz, dəstək olursunuz, biz qrup getdikcə böyüyür. Öpəcəm, öpəcəm! Zavaddır! Zavaddır, zavaddır! Düş aşağı, düş, yox, şəkil çəkdir. Yox, vaxt sən böyle...